Azərbaycanlılara qarşı xaricdə qeyri-insani hərəkətlərə yol verən, vəhşiliklər törədən ermənilər artıq dünya ictimaiyyəti qarşısında rüsvaydan rüsvay oldular. Artak Hakopyan isimli Rusyalı bir ermeni təcrü olarak dindaşlarına müraciət edib ki, qonşu ölkənin millətinə mənsub olanlara karşı qeyri-insani hərəkətlərə yol verməsinlər və Facebook, Instagram, YouTube'dan eləcə də digər sosial şəbəkələrdən zorakılıq rəsimlərini, videoları silsinlər. Bu, biz ermənilərin şərəfini, vicdanını, əgər varsa, millətini ləkəliyir. Dünyada rəzil oluruq. Məsələmizi öz respublikamızın daxilində dinçliklə həll etməliyik. Rusiyada qonşularımızdan da çox yaşayan var, bizim millətdən də. Bunun axırı yaxşı qurtarmayacaq, dedi Artak Hakopyan. Mən heç bir şərh etmədən onun dediklərini sadəcə sizlərə çatdırdım. İzah etməyi isə sizlərə buraxıram. Rusastani daşnutsunum aprum em şat mets khanakov yev hayer և հարևան պետության ներկայացուցիչներ, բացի դրանից էլ MU-ս կրոնը կրող մարդիկ, որոնց քանակ ավելի շատ է, չի կարելի